Vahid Qədim artıq 10 ildən çoxdur Rusiyada yaşayır. Mən onunla Rusiyada görüşmüşəm, amma konkret hansı şəhərdə olduğunu deyə bilmərəm. O şəhərdən bu şəhərə gedir. Hara dəvət gəldi, orada qalır. Vəziyyəti də, səhhəti də yaxşıdır. Deyirlər ki, güya axtarışa verilib. Bu haqda məlumatım olmadığı üçün heç bir söz deyə bilmərəm. Nəsə bir problemi varsa da o mənlik deyil. Bizim bu haqda heç bir danışığımız, söhbətimiz də olmayıb. Bunu moderator açıqlamasında müğənni Samirə Yusif qızı deyib. O daha sonra əlavə edib ki, Vahid Qədimin özünə məxsus tərzi var idi. Əlbəttə ki, yeri görünür, deyə müğənni bildirib. Samirə Yusif qızı bildirib ki, meyxana aləmində hər kəsin öz yeri var. Bəziləri deyir ki, bugün meydan boş qalıb. Mən deməzdim ki, meydan boşdur. Allah hər kəsin ruzisini versin. Zaman keçdikcə cavanlar meydana gəlir. Çoxu da maşallah istedadlı və savadlı meyxanaçılardır. Zövqlər də yenilənməlidir. Əlbəttə ki, gənc nəsil qabaqda getməlidir. Yaşlı nəsil də onlara yol verməlidir. Daha durub şikayət etməli deyil, deyə müğənni bildirib. Qeyd edək ki, meyxanaçı bir neçə il bundan əvvəl axtarışa verilmişdi. Videonu bəyənərək kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik.